Oktyabrın 14-də Təhsil Nazirliyində dövlət təltiflərinə layiq görülən təhsil işçilərinə mükafatların təqdim olunması mərasimi keçirilib. Mərasimdə Təhsil Naziri Mikayıl Cabbarov, Nazir Müavinləri Ceyhun Bayramov, Firidun Qurbanov və media nümayəndələri iştirak ediblər. Təhsil Naziri Mikayıl Cabbarov, Prezident İlham Əliyevin sərəncamları ilə təhsilin inkişafındakı xidmətlərinə görə fəxr adlara layiq görülən bir qrup təhsil işçisini təbrik edib. Nazir bu sərəncamların ölkə prezidentinin təhsil sahəsinə olan diqqət və qayğısının bariz nümunəsi olduğunu bildirib. Artıq bir neçə ildir ki, müəllimlərin işə qəbulunun mərkəzləşdirilmiş qaydada aparıldığını diqqətə çatdıran Mikayıl Cabbarov, müəllim peşəsinin nüfuzunun artırılması, onun yüksək biliyə sahib olması, habelə pedagoji təhsilə bilikli gənclərin cəlb edilməsi ilə bağlı tətbiq olunan mexanizmlər barədə danışıb. Mikayıl Cabbarov müəllimlərin diaqnostik qiymətləndirilməsi prosesinin davam etdiriləcəyini deyib. 60 minə yaxın müəllim yeni sistemlə fəaliyyət göstərir. Onların orta dərs yükünün eyni zamanda əmək haqqının artırılması prosesi Cənab Prezidentin təşəbbüsü ilə son 2 ildə həyata keçirilir. 2017-ci ildə yeni əmək haqqı və dərs yükü sistemi ilə əhatə olunan müəllimlərin toplam sayı təxminən 100 minə çatacaq. Təhsil sahəsində əldə edilən uğurlarda müəllimlərin danılmaz və aparıcı rol olduğunu bildirən nazir, 2012-ci ilin buraxılış imtahanlarında şagirdlərin 50% müsbət qiymət alırdısa, 2016-cı ildə bu göstəricinin 67% olduğunu vurub. Mərasimdə təltif olunan müəllimlər təhsil işçilərinə göstərilən yüksək diqqətə görə dövlət başçısına minnətdarlıqlarını bildirib, şagirdlərin hər tərəfli bilik və bacarıqlara malik şəxsiyyət kimi yetişdirilməsi işində əzimlə çalışacaqlarını qeyd ediblər. Tədbirin sonunda təltif edilən təhsil işçilərinə medal və vəsiqələr təqdim edilib.